Ermənistanın baş naziri Nikol Paşinyan Tavuş vilayətinin sakinləri ilə görüşüb. Görüşdə Paşinyan bildirib ki, əgər İrəvan Sovet dövründən qalan sərhədlər çərçivəsində Azərbaycana məxsus olan anklav kəndləri Bakıya qaytarmasa, bu müharibəyə gətirib çıxaracaq. Nikol Paşinyan həmçinin sakinlərə xəbərdarlıq edib ki, Ermənistan sözü gedən kəndləri Azərbaycana qaytarmasa, bunun nəticəsi İrəvan üçün çox ağır olacaq. Belə ki, Ermənistanın baş naziri deyib ki, müharibə baş versə, nə ilə nəticələnəcəyini mən yaxşı bilirəm. Sonra siz Respublika meydanında qarşılaşanda mənə deyəcəksiniz ki, yaxşı, deyək ki, biz sadə kəndlilərik, məlumatımız yox idi, amma siz axı hər şeyi bilirdiniz. Sitatın sonu.